Məni istəyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən Blinçikdə Şaxta Baba torbaları hazırlamışam. Məhz yeni il süfrələrinizə özəl olaraq bir qəlyan altıdır. İnşallah siz də hazırlayarsınız və uşaqlarınızı sevindirərsiniz. İnsəkəcək hazırlama qaydasına 2 stəkan un, 2 stəkan süd, 1 stəkan isti su, 3 ədəd yumurta, 1 xörək qaşığı yarım şəkər tozu, 3 xörək qaşığı duru yağ lazım olacaq. İlk öncə yumurtaları qaba əlavə edirəm və əl miksiri ilə yaxşı-yaxşı qatışdırıram. Yumurtanı qatışdırdıqdan sonra üzərinə şəkər tozunu əlavə edirəm. Bir yerdə qatışdırdıqdan sonra südləri əlavə edirəm qaba. Biraz da südlə qatışdırıb unu əlavə edirəm. Unu az-az əlavə edirəm. Bir stəkanı əlavə edirəm. Açdıqdan sonra ikinci stəkanı da unu əlavə edib qatışdırıram. Unu nəzərinizə çatdırım ki, mütləq şəkildə ələmək lazımdır. Mən unu aldığım zaman əliyib yerləşdirdiyim üçün ehtiyac görmürəm, yəni ikinci dəfə ələməyə. Bir çimdik duz əlavə edirəm, duru yağ da əlavə edib qatışdırıram. Ən son olaraq isə isti suyu əlavə edirəm və yaxşı-yaxşı qatışdırıram. Hazır xəmir bu duruluqda olmalıdır və xəmiri kənara qoyub yarım saatlıq qıraqda saxlayıram. İçlik kimi mən qara ciyərdən istifadə edəcəm. Qara ciyəri qovurmuşam və ət maşından keçirtmişəm. Yumru düyünü bişirmişəm, bişmiş yumru düyü süzmüşəm. Adi aşağı pişirdiyimiz qaydada bir də yumurtanı suda pişirib, ondan sonra xırda-xırda doğramışam. Sarısını yox, yalnız ağ hissəsini yumurtanın istifadə etmişəm və zirincdən istifadə edəcəm. Zirinc zövqə görədir, amma zirincdən çox ləzzətli olur. Göstərdiyim bütün içli üçün nəzərdə tutulan ərzaqların hamısını bir-birinə qatışdırıram. Duz vurmuram, çünki düyü də, ciyər də, yumurta da pişdiyi zaman duz vurmuşam. İçliyi qoyuram bir kənara, indi isə blinçikin xəmirini hazırlamağa başlayıram. İlk öncə tavanı dağ etmək lazımdır, yəni tava çox qaynar olmalıdır. Ondan sonra isə tavanı xəfifcə yağlamaq lazımdır, hər tərəf yağlamaq lazımdır. Hər tavanın ölçüsü ayrı-ayrı olduğu üçün mən də sizə deyə bilməyəcəm ki, bir tavaya nə qədər xəmir əlavə etmək lazımdır. Ona görə hər kəs öz tavasına uyğun xəmirin hər iki yüzünü yaxşı-yaxşı qızardıram. Hər altı pişirdiyiniz xəmirdən sonra tavanı yağlamaq lazımdır. Yağlanmayan tava qıraqları quru olacaq və ovuntu kimi ovulub töküləcəkdir. Və beləcə hamısını eyni qaydada bişirirəm. Bütün xəmirin hamısını hazırladım. Gördüyünüz kimi çox nazik, çox elastik və şəffafdır. Çox da ləzzətlidir. İndi mən içlikdən həmin xəmirin, yəni pişmiş xəmirin içinə əlavə edib mantı kimi bükəcəm. Mantı kimi bükdükdən sonra blinçikin ağzını saçaqlı pendirlə və yaxud da göy soğanla bağlamaq olur. Mən hər ikisindən də istifadə edəcəm. Ağzına torba kimi büzürəm və saçaqlı pendirlə bağlayıram. Və beləcə gözəl görünüşlü, süfrədə çox gözəl görünür. Dadını hər kəs bilir. Görüntü olaraq isə çox şirin və çox gözəl oxşayan olur. İndi mən birində göstərəcəm. Yenə içliyi əlavə edirəm blinçik xəmirin içərisinə və ağzını mantı şəklində bükürəm. Və bükdükdən sonra göy soğanla ağzını bağlayıram və gözəl görüntü verirəm. Baxın, bu cür gözəl görünüşdə olur. Bu qədər. Bu da mənim sizə təqdim etmək istədiyim növbəti yeni il süfrəsi üçün çox özəl və gözəl qəlyanaltı idi. Blinçik hər kəs yəni yeyir, hər kəsin sevdiyi bir qəlyanaltıdır məncə. Ancaq bu görünüşdə, bu yəni bu cür, bu tərzdə süfrəyə təqdim etmək isə
Məncə daha gözəl və göz oxşayan olar. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin. Əgər kanalımı bəyənirsinizsə, abunə olmağı, like etməyi unutmayın. Videonu bəyəndinizsə, bəyən düyməsini basmağı unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun.